Bax, hamısının başında bilirsiniz nə durur, Ümmə xanım? Əsasən təhsil, təhsil, yenə təhsil, tərbiyə, milli vətənpərvərlik. Bu da biz elə təhsil deyən kimi bir diplomlu, ali təhsilli adam düşünürük də. Məsələn, bu ali təhsilin yetişib gəlib, bugünkü standart bir, belə rasional bir ali təhsilli kadra çevrilməsi üçün onda hansı keyfiyyətlər, gəlin baxaq görək, olmalıdır və onlar hardan gəlməlidir? O birinci, aldığı təhsili tətbiq eləmək bacarığı, mövqeyisi. Cəmiyyətdə, proseslərdə fəal iştirakı müdaxiləsi, beynəlxalq aləmdə gedən, deyək ki, o olan dəyərləri mənimsəyib, onu hansı formada tətbiq eləyib, hansı formada o inteqrasiya xidmət eləyən bir səviyyədə məmur yetişdirmək üçün bu təkcə diplom almaqla bitmir. Diplom hamıda var. Görə, mən deyən cəhətlərin təşkilatçılıq qabiliyyəti, bax, belə deyək, biraz demokratik ruhlu, biraz yəni, çatan kimi düşünməsin ki, mən buradan necə pul çıxardım, rüşvət alım. Düşünsün, xalqa, dövlətə necə xidmət edeyim. Məni qoyan insanın bura ehtimadı necə doğruldum. Çünki hər birinə deyir də orada, prezident bunu təyin edəndə deyir ki, siz bu ehtimadı doğrultmalısınız. Daha kəskin sözlər deyir. Bax, görürsə adam qarşımıza çıxır vaxtaşırı. Ancaq bu sanki o bir söz var, bu qulağından alıb, o qulağından verirlər, gedir, eləmirlər. Ona görə bunların o paralel bir nəzarət qurumu olmalıdır və o təhsil gəlib o ali səviyyə çıxana qədər, bax, ailə təhsilindən gəlir, yox. İndi burada bir sual çıxır. Hər bir adam burada mütləq öz zəhmətini qoymalıdır ortaya. Heç kim boyun çək qasıra bilməz ki, o mənlik deyil ki, ali təhsil, üstüda. O buradan başlayır da, ailədə deməli, valideyindən başlayır. Valideyin başlamalı yox. Mənim deyil, nəvəm oturur yanımda, dostumdur da deyək ki, da. Gəlir oturur, nəsib, bu, hər altı bazar günü bu biraz azadlığı var. Sosial şəbəkə ilə, planşeti var. Mən notifika baxa-baxa, bu da baxıram, deməli, Həm də çalışıram, bax, bu olar, bu olmaz, bu olar. O 5 günü dərslə məşğuldur. Valideynlər ixtiyarındadır. Biraz da o nəvələr, babalar deyirlər, uşaqları biraz ərşən edirlər. Mən bunu bilə-bilə deyirəm, qulağım bunun planşetinin səsindədir. Oyunlara baxır da, uşaq indi oynamaq istəyir. Özdə elə bizdən də yaxşı bilirlər, axtarır. Roblox oyunu var, tapdım. Deməli, Hello Neighbor, belə bir şey var, salam qonşu ingiliscə. Bunun türk variantı da var. İndi görürüz, əzbərləmişəm, Kazım usta. Burada nədir məqsəd? Bu ustanın evinə gedib, orada açar götürüb, zirzəmdə tüküb aranası açmaq üçün oğurluq eləməlidir bunlar. Ha, yatıb bu, gözləyək, pənzərədən görünür. Bax, bütün baxdım bunun oyununa ki, burada ancaq şuur altında o evə necə girmək lazımdır. Hətta türklər də tərcümə edib, bizim türk qardaşları qoyub, rus dilində də. Və yaxud da ki, həbsxanada necə qaçmaq, hasarın üstündə necə yerimək, hasarın üstündə yeriyəndə o vərdiş yaranır, səhər oradan yıxılmaq təhlükəsi var. O açarı necə götürməlidir ki, zirzəmdən qaçsın, özə tustaq paltarlarında. Bu, onlara onu deyirəm, olmaz, nəsib, bu olmaz, olmaz. Baxıb ki, görəm, rus dilində YouTube-da açır, gəlir. Qız oğlanla yeni yetmə uşaqlar söhbət edir, sənin utubə yes parin. Deyir, etoştotoboy, deyir, sən bilmirsən, hər bir oğlanın qızı, qızın da oğlanı olmalıdır. Deyirəm, nəsib, söndür, bu nəyə qulaq az, çevirir bezdən sonra başqa bir tərbiyəsi. O, mənə başlayır sual verməyə, niyə görə olmalıdır bu? 10 yaşına yığın, deyir, 8-9-10 yaşında uşağa. O, bütün sosial şəbək, bax, indi danışırıq ki, ailədən başlayır, yox. Ailədə onun qarşısını almaq mexanizmi bizim əlimizdə deyil. Uşağın əlindədir o. 10 dəqiqə də olsa, 1 saat də olsa, açan kimi də onlar gəlir, qabağa salırlar. Gəlir, Ləman xanım, mən tutuldum orada, qaldım ki, bu nəyə baxır, bunun şunun altına, mənim babam deyirdi ki, belə ol, Koroğlu ol, qoç, heç vaxt demə, mən kimdən, həmişə deyin, kim məndən, kim komandir eləyirdi uşaq vaxtına, babam, 100 yaşı var idi. Mən bugün bunu deyirəm, baxır, deyir, baba, burada başqa şey deyir axı. Bəs bu nəyə deyir ki, Utubə yes, bari? Bu nə deməkdir? Sual, yeni yetmə uşaqlardır. Yəni, onu alışdırırlar ki, bizim mentalitəti keçən dəvə dedim, o moşu demiş, xarakterik olmayan şeylərdir də deyir. Ya, bilirsiniz nə demək istəyirəm? İndi gəlin, bunu kim eləməlidir, ona kim nəzarət eləməlidir? Bu, ailəmizə girib, bax, evimizin içində girib. İndi bax, həmən o televiziyalarda olan, görürsünüz, axırı gəldi, siz də sağ olun. Sizin efirdə də o dəfələrlə səsləndi. Ziyalılar yazırlar sosial şəbəkələrdə ki, bu yığışdırın da bunları. Mən tanıdığım 100 adamdan 2-3-ü deyir ki, onlara baxırıq. Deməli, mənim tanıdığım təbəqə ziyalılardır. Ziyalı baxmır da onlara. Ancaq kütlə baxır. Bilirsiniz, indi o kütlə sözü deyildi bir-iki dəfə kimin sacığına gəldi. O kütlə özünə baxır, özü-özünə. Orada bir dənə yaxşı sağ özünü görür də. Özünü-özünə görsədirlər də. İndi başqa bir 2-3 dənə ziyalı çıxan kimi açırlar, ondan yorulub keçirirlər o yana. Orada tərbiyəvi bir söhbət gedəcək.
çevirirler oyuna. Bizim dersimizde verilir. Görürsünüz burada ne? Onların derdini, onların balasının geleceğini, devletimizi, milletimizi müzakirə edirik ki, bu olmasın. Baxın görün uşaq neye baxırdı? Baxdım, kesin defa dediniz, siz damacıya baxırdınız mı? Məcbur oldum bir iki seriyasına baxdım, görürüm cəmaat neye baxır. Nifrət elədim hemen. Özümün ki, benim xalqım gör, hansı səviyyədədir. Bir defa size dedim, baxın, çıxandan sonra burada kesin verilişdə. O Prosto Maria serialı var idi, o vaxtı. Sovet hükümetini dağıtmasına, Santa Barbara, 300 neçə seri. Sonra bir hüquq mühafizə orqanında işlemiş bir ziyalı, elə o çıxandan sonra dedi ki, sənə bir şey deyim, məlumat verim. Hemen Prosto Maria serialarından sonra bizim həbsxanalar qadınlarla doldu. Adın çəkib, mərziyə, nə bilim, qənimət var dedi, adını dəyişdi, adı elədi. Bunlar ne inirdiler? Orada qadın, kənd qızıdır, o Maria. Əlində badiya, deyək ki, vedirə gedir, inək sağır gəlir. Sonra birdən bir ərindən boşandı, gəldi şəhər oldu biznesmen. Bunun artıq qapısını açdılar, örtdülər, ofis, işçilər falan. Bu xəyal, o xam xəyal. Bizim bəzən şöhrətpərəz, yüngül beyin qadınların da başına girdi ki, mən də olacağım, boşanıb gəl. Gəlib olmaq üçün iş görmək lazımdır. Hələm-hələm kişilər Azərbaycanda mövqe qurub, iş qura bilmirlər bu bürokratiya ilə. İndiyə qədər əziyyətini çəkirik, hələ hara gedirsən, onu eləmə, bunu elə. Bunlar görürlər, bu işi qurmaq mümkün deyil, başlarlar ona buna kələk gəlməyə, pul belə deyək de, atmağa bizim dilimizdən desək. Yəni, gəl səni falan yerə qoyduracağım, bu işi görəcəm. Elə də həqiqətə uyğun, bu, gördüyüm adamlar deyə, bax o həyatı yaşamışam, mən gəlirdim bir axsaqqalın yanına ki, bəs filan kəsi qoymayın da, bu adam bu yolun, yox sən bilmirsən, onun filan filan deyirdim, valla yalan deyir. Ya bir dəfə görürüm, axsaqqal çağırır, məni gülür. Deyir İsmailov, sən necə görürsən onu? Dedim, ağam mələm, bu yüzdən baxanda o yüzünü görürəm, o yalan deyir. Orada mənimdir, getdim filan kəsdən dünən görüşdüm, böyük-böyük belə. Bilirsiniz, o dillə, dil qəhrəmanlarıdır, dillə, özdə hər adamı yox. Sonra mənə haqqımda demişdi ki, onu yaxın qoymayın, o bizim işə mane olacaq. Hansı ki, mən açırdım məsələni. Sonra o adam həmin qaçdı, getdi, plastik operasiya elədi, üzünü də dəyişdi, adının familiyasını da dəyişdi. Milyonlarla pul yığmışdı. İcra başçıları qoydururdu. Nə demək istəyirəm? Bax, bu verilişlərin, o baxanlar, belə deyək də, o pis nümunəyə baxırlar da. Boşandı, dalaşdı, mən kimsə kimin arvadı qoşuldu, kiməsə qaçdı, getdi, tapdı. Ay, yox, mən onu qayıtsın, gəlsin, bəlkə bağışlayıram. Belə şeylər, daşqalaq olunan şeylər olub da cəmiyyətdə. Zamanında. Az da olsa olub. Boşanma halı, məsələn, biz indi o Sovet hökumətinin bir çox məziyyətlərinə imtina edirik də. Bu adı, bu xalqlar həbsxanası idi, represiyalarımız oldu, milləti taladılar bizi falan. Ancaq bir ideoloji bir xətti var idi. Sovet məsələn, ailəsi var idi. Ailəsi var idi, ideoloji xətti var idi. Komsomol partiya yolu keçmişik, mən komünist olmuşam, komsomol. Bir ailə boşanırdısa, bir gənc ailə, bizi göndərdilər, gedin danışıq aparın. Asaq, gedirdi hərə bir yollan ki, onları qoymayaq boşanmağa. O da təklik olurdu ha. O gəlirdi, bu bıçaq sümüyə dayanırdı, qoyulmurdu və yaxud da ki, olanda da heç kim onu bilmirdi, onu ayıb kimi bilib cəmiyyətə çıxarmırdılar. İndi adi hala çevrilib və o da nümayiş olunur, o televiziyalarda reklam olunur daha doğrusu. Yaxşı, çünki 10 dəfə boşanmış bir qadın ekspert kimi çıxıb orada dərs deyir. Və yaxud da ki, bir veriliş aparır. Veriliş aparır, ekspert deyilir. Boşananların hamısı veriliş aparır da ailədən danışırlar. Ailədən biz dəfələrin adlarını çəkdik ki, nə bilim, xoş gəzəm, zavru, xoşları gəlmir, qoy gəlməsin. İndi tapşırıq verilib, indi görünür müəyyən vaxta qədər hələ müqavilələri var, reklam alırlar, verirlər, orada qazancları var falan. Və yaxud da ki, səhər-səhər çıxarırlar, bəzi şov biznesi pul alırlar. Görürsünüz, necə uğurla inkişaf elədi, bax o xətt. Şov biznes xətti. Sahibkarlar necə inkişaf eləmir, görürsünüz Azərbaycanda. Çünki burada zəhmətlə, halal yolla bir pul qazanacaqsan, onun da üstündə 50 adam bu. Ancaq orada o qazanılan pullar asanc yolla gələn puldur, gəlirlər, verirlər buradan. Hı. Bir həkimi reklam eləyir və yaxud da görürsünüz, yaxşı həkiminə reklam. Təbii reklamı gedir də, əl-əl axtarırsan, heç qəbuluna düşmək olmur. Bəzən baxırsan, demirəm, onların içində yaxşısı var orada. Və yaxud da ki, İsvəndər çıxır orada ev paylayır. Sən elə cəmatın halal evin ver də özünə. 2000-ə, 3000-ə, 500 manata görə, əlavə pula görə insanlar aylar, Ləman xanım, o narahatçılıq var insanlarda. Mənim səhər başıma bir şey gələcək, evladımın evin sənədi yoxdur. O narahat yatırdırır, o dövlətə qarşı narahatçılıqdır.